Salam, hörmətli tamaşaçılar. Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə Ekonomik Beynəlxalq İqtisadi Araşdırmalar Birliyinin həyata keçirdiyi post-neft dövründə xarici investisiyaların cəlb edilməsi yolları layihəsi çərçivəsində növbəti video çəkilişlərimizi sizə təqdim edirik. Bu dəfəki qonağımız Ekonomik Beynəlxalq İqtisadi Araşdırmalar Birliyinin sədri Fikrət Yusufovdur. Biz onunla post-neft dövründə xarici investisiyaların cəlb edilməsi yolları haqqında 4-cü video müzakirəmizi edəcəyik. Fikrət müəllim, xoş gəlmişsiniz, salamlayırıq sizi. Təşəkkür edirəm. Fikrət müəllim, birinci sualımız belə olacaq. Son illər ərzində xarici sərmayədarlar ölkəyə nə qədər investisiya yatırım etmişlər və ümumiyyətlə bunun ölkələr üzrə payı necədir? Xarici sərmayələrin Azərbaycan iqtisadiyyatının yatırılması son illər ərzində ilbəil artan templə gedir və bu ildə heç istisna deyil, yəni bu ilin ötən dövrü ərzində artıq Azərbaycan iqtisadiyyatına ümumilikdə haradasa 12 milyard manata qədər investisiya yatırılmışdır. Bunun təxminən yarısından çoxu xarici investisiyaların payına düşür. Və xarici investisiyaların Azərbaycan iqtisadiyyatına yatırılmasında hələ ki aparıcı yer neft sektoruna məxsusdur və bu sahədə aparıcı ölkələr sırasında Birləşmiş Krallıq, yəni İngiltərə da dayanır və burada da bilirsiniz bizim bu dövlətlə, bu ölkə ilə neft sahəsində demək böyük əməkdaşlığımız var və bundan başqa da digər bir ənənə bundan ibarətdir ki, getdikcə Azərbaycan iqtisadiyyatının qeyri-neft sektoruna xarici investisiyaların payı çoxalır. Yəni, bu sahədə yatırımlar artır. Bunun, bilirsiniz, səbəblərini bir qədər çox sadə bir şəkildə əgər biz araşdırmağa dursaq, onun ilk növbədə son dövrlər ərzində Azərbaycanda gedən iqtisadi islahatlarla, yəni post-neft dövrünün islahatları ilə bağlasaq daha düzgün olar. Çünki bilirsiniz, dünya informasiya dünyasıdır. Bugün hər bir ölkədə gedən proseslər bütün hər kəsə bəllidir və bunun aidiyyatı, demək, informasiya bazası əsasında bütün iş adamlarına, bütün investorlara müxtəlif kanallarla, müxtəlif yollarla çatdırılır. Baxın, demək, Dünya Bankının Doing Business 2017-ci il hesabatında Azərbaycan bir çox sahələr üzrə bu baxmayaraq ki, bugün iqtisadi böhran şəraiti yaşayırıq biz bütövlükdə. Necə ki, bütün dünya bunu yaşayır, biz də Azərbaycan da öz payına qoyub bu böhranı yaşayır. Ancaq buna baxmayaraq biz praktik olaraq o hesabatda bir çox göstəriciləri, o cümlədən biznesə şərait yaratmaq, biznes mühitini yaxşılaşdırmaq, biznes fəaliyyəti ilə məşğul olmaq üçün deyək ki, qeydiyyatdan keçmək və demək ki, bu prosesləri demək əks etdirən o göstəricilərdə biz irəliləyişlər əldə eləmişik. Bu nəyin nəticəsindədir? Onun nəticəsindədir ki, həqiqətən də son bir ildən bir qədər artıq vaxt ərzində Azərbaycan hökuməti, Azərbaycan prezidenti dərin iqtisadi islahatları nəzərdə tutan çox ciddi qərarlar qəbul edir, çox ciddi adımlar atır və təbii ki, bütün demək, dünya bunu görür, bütün investorlar bunu görür və xüsusilə də dünyaca nüfuzlu böyük maliyyə institutları, Beynəlxalq Valyuta Fondu, Dünya Bankı kimi strukturlar Azərbaycanda gedən islahatların pozitivliyi barəsində öz fikirlərini bəyan edirlər və bunu hər kəs eşidir, hər kəs bunu görür və nəticə itibarilə bu xarici investisiyaların Azərbaycana gəlməsini sürətləndirir. Çünki bu göstəricilər, bu qiymətlər son nəticədə Azərbaycanın reytinginin beynəlxalq müstəvidə qalxmasına xidmət edir. Təbii ki, o reytingi uyğun olaraq da hər bir investor öz seçmini edir ki, bu ölkəyə vəsait yatırmağa dəyər, dəyməz və yaxud da ki, burada risklər nə qədərdir. Əgər risklər minimumdursa və ölkə bir mümbit bir ölkə hesab olunursa investisiya üçün, onda təbii ki, bu seçimi edirlər və son zamanlar içərisində dediyim kimi qeyri-neft sektoruna investisiyaların axını daha çox alıbdır və yaxın gələcəkdə mən hesab edirəm ki, artıq 2017-ci ildə bu sahədə də biz çox ciddi dönüş əldə edəcəyik. Yəni, ölkə iqtisadiyyatının real sektoruna daha çox
sərmayə, xarici sərmayə yatırılmasının şahidi olacaq. Məlumdur ki, ölkəmiz neft ölkəsidir. Bəs belə olan halda neft sektorundan sonra ölkəyə xarici sərmayədarların investisiya yatırması üçün hansı sahələr cəlb edici görünə bilər? Baxın, konkret olaraq bizdə praktik olaraq ənənəvi bir neçə sahə. Biz tarix boyu ölkəmiz aqrar ölkə kimi deyək, o hesabatlarda, o statistik məcmualarda Azərbaycan bir aqrar ölkə kimi keçibdir. Həqiqətən də biz real olaraq baxmayaraq ki, böyük neft, qaz potensialımız var, ehtiyatlarımız var. Əslində, biz elə aqrar ölkə kimi də varıq. Bunun üçün hər cürə potensialımız var. İlk yeri, aparıcı yerlərdən biri aqrar sektora məxsusdur. 11 iqlim qurşağının 9 Azərbaycanın ərazisində düşür. Bu, təbiətin bəxş elədiyi bizə bir imkandır. Digər tərəfdən, bu aqrar sektorun inkişafı üçün nə qədər mümbit şərait var, nə qədər geniş imkanlar var. Bu, son 1-2 il ərzində bu sahəyə dövlət dəstəyi nəticəsində siz baxın, biz hansı nəticələrə nail olmuşuq. Təsəvvürünüzə gətirin ki, keçən il cəmisi ölkədə 30 min ton pambıq istehsal olunmuşdursa, bu il bu pambıq istehsalının hardasa bir 100 min tona qədər. İndi biraz təbii şərait, bu aramsız yağışlar və təbiətin şıltaqlığı bir qədər ola bilsin. Bir göstəricidə müəyyən olunmuş nəticələrin tam hasil olunmasına imkan verməsin. Ancaq bütövlükdə hədəf 100 min ton. Gələn il isə bunun 3 dəfə artırılarla 300 min tona çatdırılması nəzərdə tutulur. Eyni qayda ilə deyək ki, strateji məhsul hesab olunan pambıq strateji məhsuldur. Yəni, bu ölkəyə möhkəm valyuta gətirə biləcək bir məhsuldur. Strateji məhsul hesab olunan demək, baramaçılığın inkişafı. Baramaçılıq inkişafı praktik olaraq elə bir vüsət alır ki, demək olar ki, bu sahə yox olmaq səviyyəsindən qalxıb çox böyük bir göstəricilərə gətirib çıxardacaqdır yaxın 1-2 il ərzində. Tək bu il ərzində o baramaçılığın inkişafını təmin edə biləcək 1500-1600 tutağacının əkilməsi nəzərdə tutulur. Təsəvvürünüzə gətirin ki, biz 100 dəfələrlə yaxın 1-2 il içərisində baramanın istehsalını artıra biləcəyik. Ondan başqa tütünçülüyün inkişafı, fındıqçılığın inkişafı, yəni bunlar hamısı ölkə iqtisadiyyatına bir sahədən, yəni aqrar sektordan valyuta gətirə biləcək sahələrdir. Bunların inkişafına dövlət çox böyük önəm verir və böyük yeni fındıq bağlarının salınması və yeni tütün sahələrinin salınması nəzərdə tutulur. Bax, bu bir aqrar sektor barəsində dediklərimiz. Eyni qaydanda, siz bilirsiniz, bugün Azərbaycan bölgədə ən böyük tranzit bir məkana çevrilir. Şimal-cənub ticarət dəhlizinin yolunun açılması, demək, şərq-qərb Bakı-Tiblis Qars dəmir yolunun açılması, sonra deməli, bu həm şimalla cənub arasında, həm şərqlə qərb arasında bu tranzit yüklərinin daşınması sahəsində inqilabı dəyişikliyə gətirib çıxarıla biləcək bir məkan Azərbaycanın çevrilməsi nə deməkdir? O deməkdir ki, Azərbaycan bu yüklərin böyük bir qismini öz ərazisindən ötürməklə öz iqtisadiyyatına böyük bir dəstək almış olacaqdır, xarici valyuta gətiriləcəkdir. Ələt demək, regionunda, Xəzər dənizi sahillərində Bakı yeni dəniz limanının tikilməsi və orada 100 hektardan artıq bir sahədə azad iqtisadi zonanın yaradılması, bütün bunların hamısı həm iş yerlərinin açılması, həm demək, ticarət dövriyyəsinin genişlənməsi, həm yüklərin Azərbaycan üzərindən daşınması, dəmir yolu, quru yolu, demək, eyni zamanda dəniz yolu və hava yolu vasitəsilə Azərbaycan məkanından daşınması vasitəsilə ölkə iqtisadiyyatına milyardlarla vəsaitin gətirilməsi deməkdir. Baxın, bugün Çin dünyanın dünya iqtisadiyyatında aparıcı yerə malik olan ölkələrdən biridir. Çin məhsullarının, Çində istehsal olunan məhsulların qərbə daşınması böyük bir dəniz yolu ilə baş verir. Artıq o ipək yolu, keçmişdə qədimdə mövcud olmuş ipək yolunun hərəkətə gəlməsi, işə salınması istiqamətində Çin hökumətinin böyük maraqları var. Yəni, hətta böyük vəsaitlər yatırmaq hesabına, deyək ki, Xəzər üzərindən hansısa bir hətta asma körpünün maliyyələşdirilməsinin üzərində götürməklə bu yolun qısaldılmasını məqsədlərini qarşıya qoyurlar. Yəni, bütün bax, bu işlərin hamısı
o tranzit yükdaşımalar sahəsində Azərbaycanın öncül bir dövlətə çevrilməsinə gətirib çıxaracaqdır. Siz bilirsiniz ki, sənin sonlarında ölkə başçısının müvafiq qərarı ilə demək, tranzit yükdaşımalarla bağlı xüsusi bir sərəncam qəbul olundu və o sərəncamda bir pəncərə sistemi tətbiq edildi. İndiyə qədər deyək ki, tranzit yükdaşımalarla məşğul olan deyək ki, dəniz yolu ilə yükdaşımanın bir sahə maraqları vardı, dəmir yolu ilə yükdaşımanın bir sahə maraqları vardı, quru yolla yükdaşımanın bir sahə maraqları vardı. Bütün bu maraqların hamısı bir araya gətirildi bir sərəncamla, bir pəncərə sistemində bir xüsusi qurum yaradılmış, qurum vasitəsilə bu tariflər baxılacaq, müəyyən olunacaq və Azərbaycana sərf eləyən demək ki, o şərtlərlə həmin yüklərin Azərbaycan üzərindən daşınmasına rəvac veriləcəkdir. Bilirsiniz, o bazarda sıxı bazardır. O bazarda da özünə yer tutmaq elə bir asan məsələ deyil. Çünki bir qədər hansısa bir yük daşıyanın sən mənafeyini tapdalasan, ona toxunsan, o səndən yan keçib gedib aparıb onu İran üzərindən eləyəcək, bilmirəm, Türkmənistan üzərindən eləyəcək və başqa bir yollarla çalışacaq ki, özünə sərfiliyin yollarını yükü daşısın. Ona görə bugün bazarda, o həssas bazarda o incəlikləri tuta-tuta bu işləri görmək lazımdır. Bax, bu məqsədlə də ölkə başçısının müvafiq sərəncamı ilə belə bir addım atıldı. Digər bir öncül sahə, aparıcı sahə turizm sahəsidir. Turizmin inkişafı ilə bağlı siz bilirsiniz, artıq ölkə başçısının bir neçə ay bundan qabaq müvafiq bir sərəncamı oldu və xüsusi bir turizm inkişafı ilə bağlı, turizm işlərinin idarə olunmasına bağlı bir xüsusi bir şura yaradıldı və eyni zamanda Azərbaycanda turizmin inkişafını nəzərdə tutan zonalar üzrə, 7 zona üzrə onun inkişafını nəzərdə tutan istiqamətlər müəyyənləşdirildi və mən hesab edirəm ki, yaxın gələcəkdə biz ölkəyə gələn turistlərin sayı artıq 3 milyonu keçir, təbii ki. Yaxın gələcəkdə biz onun 5, yaxın bir neçə il içərisində 4-5 milyona və sonradan 10 milyona qədər çatmasına nail ola biləcəyik. Bilirsiniz, hər bir turist ölkəyə gəlirsən, orta statistikada bir rəqəm deyək. Əgər 500-600 Amerika Birləşmiş Ştatları dolları həddində vəsait xərcləyirsə, gəlişi ilə, gedişi ilə bir həftə 10 gün ərzində, bu bütövlükdə ölkəmizin xəzinəsi üçün çox bir önəmli vəsaitlərin daxil olması demək olacaqdır. Bax, bu əsas istiqamətlər bu istiqamətlərdir və mən görürsünüz, bütün bu sahələrin hamısından danışdım, neft sektoru bir kənara, amma ölkədə ən aparıcı, ən öncül sahələrdən biri qeyri-neft sənayesidir. Bu barədə danışmadım. Hansı ki, bu qeyri-neft sənayesinə çox böyük önəm verilir. Siz bilirsiniz, bu günləri bütün regionlarda sənaye parklarının salınması istiqamətində işlər gedir. Sumqayıt, demək, sənaye kompleksinin salınması, orada neft emalı müəssisəsinin tikilməsi, hansı ki, neftdən biz xam, indiyə qədər xam nefti satırıqsa, sabah biz onun məhsullarını satacaq, xam neftin, xam malın satışı ilə son məhsulun satışının arasında qiymət fərqi bəzən 5, 6, 8, 10 dəfə çox ola bilir. Yəni, bu özlüyündə ölkəyə daha çox xarici valyutanın gətirilməsi demək olacaqdır və bu yollarla biz bütövlükdə ölkə iqtisadiyyatının neftdən asılılığını minimuma endirəcəyik. Bax, bütün bu sahələrin hamısı xarici investisiyaların cəlb edilməsi maraqlı edir və xarici investorların Azərbaycana gəlməsi bu sahələrin sürətli inkişafının təmin edilməsində aparıcı bir işdir. Bax, biz də layihəmizdə bax, bu məsələləri önə qoymuşuq, bu məsələlərin aktual olduğunu nəzərə alıb bu layihənin demək, işlənməsinə rəvac vermişik və öz xəttimizlə, öz imkanlarımız dairəsində Azərbaycana daha çox xarici investorun gəlməsini təmin etmək istəyindəyik. Az öncə də qeyd elədiniz, mənim aqrar sahədə danışdınız. Aqrar sahədə son zamanlar gedən islahatlar və xarici sərmayədarların bu sahəyə yatırım yatırması üçün perspektivləri necə nəzərdə tutursunuz? Çox yaxşı, çox yaxşı. Mən sizə deyim ki, bax, artıq, biləsiniz, Azərbaycanda aqrar sektora investisiya qoymaq, investisiya yatırmaq istəyən tərəflər çoxalıb, xarici investorlar çoxalıb. Xüsusilə, məsələn, deyək ki, Şimal bölgəsində, məndə olduğu, əldə elədiyim məlumata görə, Rusiyada olan investorlar, xarici investorlar, böyük, demək ki, bu istilik kanallarının tikilməsi ilə bağlı böyük yatırımlar edirlər və onlar maraqlıdırlar bu işdə, onlar Azərbaycan reallıqlarını görürlər və ona görə məmnuniyyətlə gətirib bu investisiyaları yatırırlar. Və təbii ki, emal müəssisələrinin tikilməsi, bilirsiniz, bizdə 1000 tonlarla məhsul keçmiş illərdə
demək meyvə tərəvəz, meyvə məhsulları xüsusilə də tökülüb qalırdı. Bunun emal olunmasına ehtiyac vardı. Bu gün emal müəssisələrinin qurulmasına böyük ehtiyac var. Bax, bir neçə rayonlarımızda artıq nümunəvi olaraq belə müəssisələr qurulub. Onların məhsulları artıq xarici bazarlarda böyük bir tələbat yaradıbdır. Siz bilirsiniz, Made in Azərbaycan demək o nişanının yəni bu bunun bu Azərbaycan markasının dünyada təbliği ilə bağlı cənab prezidentin xüsusi bir qərarı oldu və bu sahədə xüsusi bir işlər görülür, xüsusi bir struktur yaradıldı ki, Azərbaycan biz bu günləri qeyri neft sektorunun inkişafına investisiyaları cəlb eləmək və bu işlərə rəvac vermək istiqamətində çox ciddi işlər görürük və nəticələr artıq yavaş-yavaş ərəsiyə gəlir, ortaya gəlir. Və sabah bu məhsullar istehsal olunduqdan sonra bunları bazarda satmaq, bazarda yerləşdirmək söhbətləri var. Bu nöqteyi nəzərdən də artıq biz qabaqlayıcı tədbirlər görüb, indidən o bazarlarda öz yerlərimizi tutmaq üçün işlər görürük və çox düşünülmüş şəkildə, çox doğru şəkildə bu istiqamətdə müəyyən addımlar atılır. Və aqrar sektorda ən münbit o xarici investisiyaların cəlbi baxımından, xüsusilə də emal sənayesi baxımından, emal sənayesi məsələlərinin yaradılması baxımından çox münbit bir şərait var və hesab edirəm ki, yaxın gələcəkdə biz onlarla, yüzlərlə həmən sektorda xarici investisiyaların cəlb edilməsi, daxili investisiyaların demək ki, qoyulması hesabına yeni məsələlərin yaradılmasının şahidi olacaq. Fikrət müəllim, bu ənənəvi sektorlarda yanaşı müasir dövrdə yaşayırıq. İKT sahəsi də inkişaf edir Azərbaycanda və bununla bağlı olaraq xarici sərmayədarların bu sahəyə cəlbi üçün perspektivli sahələr görürsünüzmü? Necədir? Bu sahə təbii ki, əgər informasiya kommunikasiya texnologiyaları olmadan bir gün inkişaf eləmək mümkün deyil. Çünki zaman dəyişir, dövr dəyişir, yeniliklərlə ayaqlaşmaq lazımdır, yeni texnologiyalar tətbiq eləmək lazımdır. Bilirsiniz, bununla bağlı da biz hökumət çox ciddi addımlar atırıq, çox ciddi işlər görür və hesab edirəm ki, bu sahəyə də çox maraqlı bir sahə kimi biz investisiyaları cəlb edə bilərik və etməliyik və bu heç də digər sahələrdən az maraq kəsb edən bir sahə deyil ki, indi bütün dünya artıq bax, bu informasiya texnologiyaların demək, müasirləşdirilməsi yeni bir demək, tələblər çərçivəsində məhsulların istehsalının demək, təşkilini həyata keçirirlər və təbii ki, bu çox ciddi və maraqlı bir sahədir. Hesab edirəm ki, bizim bu sahədə xarici investorları cəlb etmək üçün çox böyük bir potensialımız var və xarici investorların da bu sahədə Azərbaycana yatırımlar etmək işində çox böyük maraqları var. Bu sahədə aparıcı sahələrdən sadaladığımız qeyri neft sektorunun bir neçə istiqamətlərindən biri kimi xüsusi olaraq demək, dəyərləndirilməli və qiymətləndirilməlidir. Fikrət müəllim, çox sağ olun. Suallarımıza ətraflı cavab verdiyiniz üçün təşəkkür edirik. Beləliklə, hörmətli tamaşaçılar, Azərbaycan Respublikası Prezidenti yanında Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə Ekonomik Beynəlxalq İqtisadi Araşdırmalar Birliyinin həyata keçirdiyi post-neft dövründə xarici investisiyaların cəlb edilməsi yolları layihəsi çərçivəsində növbəti sonuncu video çəkilişimizi sizlərə təqdim etdik. Bu dəfəki qonağımız isə Ekonomik Beynəlxalq İqtisadi Araşdırmalar Birliyinin sədri Fikrət Yusifov idi. Biz onunla post-neft dövründə xarici investisiyaların cəlb edilməsi yolları haqqında 4-cü, sonuncu video müzakirəmizi etdik. Sağ olun, sağlıqla qalın.